Lila Abdullayeva 2002 ildən Xarici İşlər Nazirliyində çalışır. O, qurumun mərkəzi aparatında müxtəlif idarələrdə, Azərbaycan Cümhuriyyətinin NATO yanında nümayəndəliyində və ölkəmizin Belçika Krallığındakı səfirliyi və Avropa İttifaqı yanında nümayəndəliyində diplomatik vəzifələr daşıyıb. Qeyd edək ki, bu il sentyabrın ortalarına qədər Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri vəzifəsini Hikmət Hacıyev tuturdu.